Bu ölkədə məmurlar, rüşvətxor bəzi məmurlar, vəzifəsindən, rütbəsindən, pulundan, imkandan istifadə edən məmurlar bəzi YouTube kanallarına, bəzi ölkə daxil olan saytların hamısına qadağalar qoyublar ki, problemləri işıqlandırmaq olmaz. Kanalımıza müraciət edən Kamal Cəlalov bildirir ki, bir müddət öncə Hövsən ərazisində onu avtomobil vuraraq xəsarət yetirib və nədənsə onun işinə 7 aydır ki, obyektiv baxılmadığını deyir. Əlavə edir ki, problemi ilə bağlı digər kanallara müraciət etsə də, onun müraciətinə baxılmayıb. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək, onun işinə düzgün baxılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Cavalov Kamal Qürbətoğlu. Mən ilk öncə Kanal 13-ün rəhbərinə təşəkkürümü, minnətdarlığımı bildirəm. Mən məlum hadisə ilə bağlı müraciət eləmişdim. Dərhal soruqsuz sualsız işıqlandırdılar. Çox sağ olun, təşəkkür edirəm sizə. Bir dənə də müraciətim ölkə rəhbərinədir. Cənab Prezident, sizdən bir vətəndaş olaraq xahiş edirəm. Biz sizin seçiciniz olaraq. Bu ölkədə məmurlar, rüşvətxor bəzi məmurlar, vəzifəsindən, rütbəsindən, pulundan, imkandan istifadə edən məmurlar bəzi YouTube kanallarına, bəzi ölkə daxil olan saytların hamısına qadağalar qoyublar ki, problemləri işıqlandırmaq olmaz. Ona görə də millət gedib kredit aparatının qarşısına, sosial müdafiə fondunun qarşısına, müdafiə nazirinin qarşısına fərq yoxdur, yəni hər bir qurumu. Ona görə insanlar axırın eləyir ora. Mən öz problemimi hansı ölkədə, ölkə daxili hansı saytə müraciət elədim, dedilər bizlik deyil, işıqlandıra bilmərik. Yəni bu haqda tədbir görəsiniz, bu rüşvətxor, öz başnalıq eləyən məmurları cəzalandırasınız. Deməli, mən 24 sentyabr 2021-ci ildə hadisə olub, Hövsan qəsəbəsində avtomobil məni vurub. 7-ci ay keçməsinə baxmayaraq, hələ bir nəticə yoxdur. Amma ki, mən yəni yenə deyirəm, cənab prezident, baş prokurorluğa da Daxili İşlər Nazirinə də eyni vaxtda müraciət elədim. Daxili İşlər Naziri cənab Vilayət Eyvazov 3 gün keçəndən sonra, yəni Baxseldə mənə SMS gəldi və baxdı, göstəriş verdi, dərhal məni qəbul eləyib, izah elədilər problemin gedişatını. Yaxın vaxtlarda həll olunacağını deyiblər, bildirirlər. Baş prokurorluğa neçə aylardır müraciət eləmişəm, bir nəfər maraqlanmır ki, sənin qardaş problemin nədir, dərdin nədir. Tək yəni mən deyiləm, yəni çevrədə də olan insanlar var, yenə gətirirəm sözüm ona ki, heç bir kanallarla, YouTube kanalları ilə ya saytlarla imkan vermirlər cəmaat vətəndaşda problemi hiss edisin. Prezident aparatının qabağına gedəndə dərhal həbs eləyirlər, ya nəsə, yəni belə bir olur hadisələr. Bu rüşvətxor məmurları tədbir görün. Xalqa xidmət eləməyən məmurlara tədbir görün. Vətəndaşları incidən, vətəndaşları yuxarıdan aşağı baxın məmurlara tədbir görün.